Ermənistan təhlilçiləri Türkiyə Başnaziri Rəcəb Tayyip Erdoğan'ın Rusiya Prezidenti Vladimir Putin'lə görüşünün Ermənistanın maraqlarına zid razılaşmalarla nəticələnəcəyindən ehtiyatlanırlar. Daşnak Sütun Partiya Bürosunun nümayəndəsi Kirov Manavyan Türkiyə Başnazirinin cümə günü Sankt-Peterburqda başlanan səfərini diqqətlə izlənilməsini məsləhət görüb. O, Türkiyə ilə Rusiyanın fəal iqtisadi yaxınlaşmasının mütləq siyasi əməkdaşlığa çevriləcəyini bildirib və bunun ümumən bölgəyə və Ermənistan-Rusiya münasibətlərinə mənfi təsir edəcəyini bildirib. Etnograf Ranış Xaratyan isə deyir ki, tarix boyu Ermənistan Rusiya üçün xırda pul olub. Rusiya öz imperialist siyasətində Ermənistandan öz maraqları naminə həmişə istifadə edib. Artıq mətbuatda Türkiyə Xarici İşlər Naziri Əhməd Davudoğlu'nun Ermənistan Qarabağdan çıxsa, yəni heç olmasa iki rayonu Azərbaycana qaytarsa, Türkiyə Ermənistanla sərhəddi də açar, dəmir yol əlaqələrini bərpa edər bəyanatı çox hallandırılır. Və mən bu məsələnin Erdoğanla Putin arasında müzakirə olunacağına da əminəm, deyə Xaratyan bildirib. Dekabrda cənab Putinin Ermənistana səfər edəcəyi elan olunub və Xaratyan əmindir ki, Putin gəlsə də gəlməsə də Rusiya diplomatik vasitələrlə bu istiqamətdə Ermənistana təzyiqlər göstərəcək.